Ve ne kadar tez Ermənistanın havadarları bunu anlasalar, o kadar da Ermənistan için yaxşı olacak. Ve bölge için yaxşı olacak. Çünkü biz grup yaradan xalqıq. Ve Laçın şehrini cəmi 8 ay ərzində grup yaratmak xalqımızın həm istedadını, həm iradəsini göstərir. Ve eyni zamanda onu göstərir ki, bu torpaqların sahibləri bizik. Ermənistan 30 il ərzində torpaqlarımızı işğal altında saxlayıb, azad edilmiş ərazilərə hər gələn insan öz gözləriylə erməni vəhşiliyinin təzahürlərini görür. Əgər bu torpaq onlara məxsus idisə, nə üçün şəhərlər, kəndlər viran qurulub? Nə üçün bütün tarixi abidələr dağıdılıb? Onlar da bilirlər ki, gec tez biz gələcəyik. Biz də bilirdik ki, gec tez biz gələcəyik. Və işğal dövründə keçmiş köçkünlərlə çoxsaylı görüşlərdə mən deyirdim ki, gün gələcək, biz öz bayrağımızı Laçında, Şuşada, digər o vaxt işğal olunan şəhərlərdə qaldıracağıq. Hatırlayıram, 50 yaşım tamam olanda mən Laçınlarla Qarabağda, Qarabağın Ağcabədi rayonunda, Taxtakörpü qəsəbəsində görüşmüşdüm və onlara demişdim ki, yeni köçkün şəhərciyi açılırdı. Demişdim ki, dövlət sizi daha yaxşı şəraitlə təmin edir. Ancaq torpaqlarımız azad olunandan sonra sizin üçün Laçında daha gözəl şərait yaradacaq. Və belə də oldu. 50 yaşımı Ağcabədidə Laçınlarla qeyd etmişəm. 60 yaşımı Şuşada qeyd etmişəm, Cıdır düzündə. Bugün də Laçın şəhəri günündə sizinlə birlikdə bu bayram tədbirlərində iştirak edirəm. Bu böyük xoşbəxtlikdir. Mənim üçün, sizin üçün, hər birimiz üçün. Biz xoşbəxt günləri yaşayırıq və əminəm ki, xalqımız bundan sonra sülh, əminəmanlıq şəraitində yaşayacaq, öz doğma torpağında qurub yaradacaqdır. Laçın rayonunun timsalında biz dirçələn Azərbaycan reallıqlarını görürük. Dirçələn torpaqları görürük. Və bir məsələyə də toxunmaq istərdim. Bildiyiniz kimi bu ilin aprelin 23-də Laçın rayonunda Azərbaycan-Ermənistan sərhədində sərhəd buraxılış məntəqəsi qoyulmuşdur. Bir daha İradə, cəsarət, öz gücünə əminlik nümayiş etdirərək biz bunu etdik. Nə qədər bizə təzyiqlər oldu, nə qədər hədə qorxular oldu, bugün də davam edir. Bugün də müxtəlif beynəlxalq təşkilatlar çərçivəsində Ermənistan və onun arxasında dayananlar bizə qarşı müxtəlif fitnələr ortaya atırlar. Heç bir şey bizi yolumuzdan döndərə bilməz. 23 aprel bizim ərazi bütövlüyümüzün tam bərpası deməkdir. Sərhəd buraxılış məntəqəsinin qurulması ərazi bütövlüyümüzün tam bərpası deməkdir. Və bunu biz beynəlxalq hüquq çərçivəsində etdik. Öz ərazimizi biz qoruyuruq. Öz sərhədlərimizi biz qoruyuruq və qoruyacaq. Ona görə Laçın rayonu ilə bağlı bir çox önəmli tarixi hadisələr baş vermişdir. Və bugün görün, necə də gözəldir Laçın şəhəri. Cəmi 8-9 ay ərzində, bir il keçməyib. Biz bərpa işlərini keçən ilin oktyabr ayında başlamışdıq. Artıq bugün biz Laçında qonaqları qəbul edirik. Azərbaycanın müxtəlif yerlərindən qonaqlar gəlib.
xarici ölkələri təmsil edən diplomatlar gəlib və bu bir daha göstərir ki, xalqımız öz doğma torpağında qurub yaradan xalqdır. Əziz laçınlar, mən sizi bir daha ürəkdən salamlayıram.